Azərbaycan Tili Məkanında növbəti bayrama bu havası. Kanal S yenidən canlı yayıma çıxdı. İlk dəfə 2008-ci ilin 29 dekabrında yayıma çıxan telekanal bu dəfə isə paytaxt Bakıdan canlı yayıma çıxdı. Biz də öz növbəmizdə həmkarlarımızı təbrik etmək üçün üst tutduq Kanal S-ə. Efirə sayılı dəqiqələr qalıb. Yaradıcı və texniki heyət iş başındadır. Hər kəs həyəcanlıdır. Bu, sözsüz ki, məsuliyyətdən qaynaqlanır. Biz isə fürsətdən istifadə edib, telekanalın baş prodüseri Roza Zərgərlidən təəssüratlarını soruşduq. Həyəcan yoxdur, amma çox böyük məsuliyyət var. Məsuliyyət olan yerdə də həyəcanın belə gəlir-gedişi olur. Təşəkkür edirəm bugün bizimlə bərabərsiz. Yeri gələndə açıqlamasını verməyəcəm, amma Kanal S-in illər bundan öncə bütün ekibi indi reytingləri vurub qıran ARB kanalın böyük heyətidir. Biz indi belə deyik, ARB-dən dəstək alırıq. Hal-hazırda da ARB-nin böyük heyəti burada bizim ilk canlı yayımıza dəstək durur. İnşallah yaxşı olacaq. Telekanal ilk canlı yayımını Xəbərin Var layihəsi ilə başladı. Minnətdarıq sizə, dəstək üçün sizə təşəkkür edirik. Rəşad müəllimə təşəkkür edirik. Bütün komandaya təşəkkür edirik. Kamera önündə yalnız biz ikimiz aparıcı qismində görünsək də, əslində burada gözə görünməz o qədər işçilər var. Operatorlar, səs rejissoru, efir rejissoru, titrda əyləşən, yəni dekoratorlar, yəni burada gözə görünməz çoxlu insan var. Prodüserimiz, redaktorumuz. Yəni hər birinə təşəkkür edirik. Kanalımıza uğurlu olsun. Elə ilk yayım Milli Dirçəliş günü 17 noyabr bizimlə başlamağı inşallah ayağımız Roza xanımın sözü ilə desəm doğrudan da sayalı, düşərli olar və kanalımız daha çox uğurlar əldə edər. İnşallah reytingə çalışmasaq da, yəni ki, daha çox keyfiyyətə çalışsaq da, amma inşallah reytingdə də öz sözümüzü demiş olarıq. İsa əslində bütün hər kəsə təşəkkür etdi. Mən xüsusilə Ramin bəyə də təşəkkür edirəm, çünki onun da əziyyəti danılmazdı. Bizdən çox şeylər gözləyir. Biz də əlimizdən gələn eləyirik ki, onun etimadını doğrulduq və əziz hər zaman efirdə dediyim kimi sabahınız xeyir, sabahın xeyir olsun İsa deyirəm. Bu dəfə sabahınız xeyir olsun deyirik. Ümid edirəm ki, darıxmayacaqlar. 2 saat zarafat deyil və səhər proqramları arasında 2 saat reytinglər alt üst edən yeganə veriliş elə xəbərim vardı. 3, 2, 1, efir. Biz də Xəbərətər komandası olaraq həmkarlarımızı təbrik edib, onlara bol-bol uğur və tamaşaçı sevgisi arzu edirik. Əziz və gözəl Kanal S izləyiciləri, gözünüz bizdə olsun, xəbəriniz olsun. Belə də ki, Zümrüt, mənim qrup yoldaşım, mənim əziz dostum, Allah sənə çox xoş bir məqamı verib. Niyə sən 12-də başlasın, 12 işləmiş uşaqlar yoxsa reytingdə səndən qabaqda olarlar. Uğurlar çox sağ ol, canım, mənimlə bərabər olduğun üçün.